Prizmanın növlərindən olan kub və kuboidin tam səthinin sahəsini hesablamağa keçdik. İndi isə oturacağı düzbucaqlı üçbucaq olan prizmanın tam səthinin sahəsini. Bütün yan özlər düzbucaqlılar ola bilər prizmanın. Belə prizmalar düz prizma adlanır. Yəni bütün yan özləri düzbucaqlı olsa. İndi oturacağı düzbucaqlı üçbucaq olan bir prizmaya baxaq. Paralelipiped kuboidi kubu çəkirdiksə, düzbucaqlı üçbucaq çəkdiyi oturacaqda, sonra onun təpələrindən eyni məsafə qədər qalxmalıyıq. Sonra bunları da birləşdiririk. Bu hissəmiz düzbucaqdır, bu hissəmiz düzbucaqdır. Yəni oturacaqları düzbucaqlı üçbucaq olan prizmalardır, düz prizmalar. İndi bunun tam səthinin sahəsini hesablamaq üçün bu prizmanın açılışını çəkək. Bir baxırıq ki, deməli, bunun üzlərinin sayı 1, bu bir özü, bu bir özü, ikinci özü, bu ikinci özü, bu arxa hissədəki düzbucaqlımız da bunun üçüncü özü. Deməli, 3 dənə üzü var, düzbucaqlılardan ibarət olan. Bu da kənarda çəkirəm, bax. Bu yaşıl rəng olanı çəkdim. İndi elə bilin ki, bax belə kənarlara açıldı. Mavini çəkirəm. İndi qırmızını. Və bu üç bucaqlarını çəksək. Bu bunun açılışı oldu. Burada düz bucaqlar əmələ gəlir. Ölçülərini yazaq. Məsələn, katetlər olsun. 3, 4, hipotenuzu olsun 5, öz hündürlüyü də olsun məsələn 6. Bunun tam səthinin sahəsini hesablamaq istəyir. Açılışından gördük ki, 3 dənə düz bucaqlımız var. 2 dənə də düzbucaqlı üçbucaqdır. Deməli, biz düzbucaqlı üçbucaqların sahələrini və bu düzbucaqların sahələrini tapıb cəmləməliyik. İlk öncə katetlərin üzərinə yazaq. Bax, bu katetimiz 3, bu 3, bu 4 olsun. Hipotenuzumuz 5 yazdıq. Digər üçbucaq da eyni olacaq. Bu katet 3, katet 4, hipotenuzu 5. Bizdə hündürlüklər, bax bu hissələrdə hündürlüklər gedir. Bunlar da 6. Bunların hamısı da bir-birinə bərabərdir deyə 6 qeyd etdik. Baxırıq, bax bu açılanda bununla bu eynidir. Bax bu tərəf. Çünki bunlar birləşik tərəfləri idi, açıldılar. Yəni burada 4 olacaq. İndi şəkildə biraz kiçik görsənsə də fikir verməyin. Digərində bax bu mavi katet çəkirəm. Bax bu mavi ilə bu da buna birləşik açılmış olacaq deyə
Burada olacaq 3. İndi biz bu düzbucaqların sahələrini tapmalıyıq. Bu birinci düzbucaqlığın sahəsini tapıram. Bura olacaq 6 vurulsun 4. Çünki uzunluğu 6, eni 4, 24. İkincinin sahəsini tapıram. Baxıram 6, 5'dir. 6 vurulsun 5 bərabərdir 30. Üçüncünün sahəsini tapırıq. 6 və 3'dür. 6 vurulsun 3 bərabərdir 18. Üçünün sahəsini tapdıq. İndi burada düzbucaqlı üçbucaqlar var. Onların sahəsini tapırıq. Düzbucaqlı üçbucağın sahəsi də bilirik ki 2'də 1 katetləri hasil. Yəni hipotenuza baxmırıq. Katetlərdə kiçik olan tərəflər 3 vur 4. Bu oldu 6. Bu da eyni qayda ilə 2'də 1 3 vurulsun 4 bərabərdir 6. Onda bizim bu üçbucaqlı prizmanın tam səthinin sahəsi olur. S tam bərabərdir 24 üzərinə gəl 30 üzərinə 18 üzərinə 6 üstə gəl 6. Bunu da hesablayırıq. Bunları da hesablasaq oldu 84. Yəni tapdıq ki bu prizmanın tam səthinin sahəsi 84 olur. Yəni açılışını çəkərək, üzərində yazaraq rahatlıqla tapa bilərsiniz. Və ya qısa yol olaraq deyim ki, bax məsələn özümüzə qeyd edək ki, katetləri. Katet 4, digər katet 3, hipotenuz 5 və bu hündürlüyü də böyük hərfi ilə işarə edirəm. Bax bu hündürlüyümüzü 6. Burada baxdıq ki, baxın, bax hündürlük bir katetə vuruldu. Bax bu birincidə. Hündürlük vuruldu katetə. İkincidə yenə hündürlük vuruldu hipotenuza. Üçüncüdə hündürlük vuruldu katetə. Deməli biz bu hündürlüyü, yəni bax bu 6'nı üçbucağın 3 tərəfinə də vururuq. Yəni 6 vurulsun 4 üzərinə gəl. 6 vurulsun 3 üzərinə gəl. 6 vurulsun 5 üzərinə gəl. Digərlərdə üçbucaq olmalıydı deyə. Üçbucaqda ancaq katetlə hesablayırıq da. 2'də 1 vurulsun 3 vurulsun 4 üzərinə gəl. 2'də 1 vurulsun 3 vurulsun 4. Yəni üçbucaqlı prizmanın 5 dənə özü var. Baxın 1, 2, 3, bu 4, bu da 5. 5'ini də hesabladıq. Bu da bərabərdir 24, 18, 30, 6, 6. Yenə də görürsünüz 24, 18, 36, 6 cavabımız olacaq 84. Yəni açılışını çəkmədən də belə şəkildə yaza bilərsiniz. Yəni bu çalışmaların həllini yazaq. Onda açmadan bayaqki kimi katetləri qeyd etdik. Bax katetin biri 4, digər katet 3, hipotenuz 5 və hündürlüyümüz də 4. Deməli birinci üçbucağın sahəsini tapsaq, üçbucaq bərabər olur. 2'də 1 vurulsun 3 vurulsun 4. O da bərabərdir 6. O bir üçbucaqda 6 oldu. İndi hesablasaq S tam bərabər olur. Dedik ki hündürlüyü üçbucağın bütün 4'ü vurduq 5'ə. 4'ü vurduq 3'ə, 4'ü vurduq 4'ə. Üzərinə gəl 2 dənə də üçbucaq. O da bərabərdir 20, 12, 16, bu da 12. 20, 12, 32, bu da 16, 48, işte 12, 60 bərabər oldu 60. Da açılışını çəksək, bax bir dənə düzbucaqlımız. Sonra digər düzbucaqlımız kiçiklər. Digər düzbucaqlımız və burada da düzbucaqlı üçbucaqlar olacaq. Katetlər 3, 4, yəni yazırıq 3, 4, hipotenuzu 5, görürsünüz burada qeyd edib, hipotenuzu 5, hündürlükdə 4'dür, buralarda 4, 4, 4. Yine bu katete uyğun açılan hissə burada deyə yazırıq 3, buna uyğun olan hissəmiz 4, bir-bir tapırıq. Burada olacaq sahəmiz 4 vurulsun 3, 12,
Digərində olacaq 4, 5, 4 vurulsun 5, 20. Burada 4 vurulsun 4, 16. Gördünüz bax, 4 vur 5, 4 vurulsun 3, 4 vur 4 və bu da 3 bucaqların sayısı 2-də 1 vurulsun 3 vurulsun 4, 6. Bu da 2-də 1, 3, 4, 6. Sonra da bunları toplayırıq. Növbətini də şəkli açmadan yazacağım. B variantında. Yine yazırıq. Bax, katet. Düz bucağa söykənən katet. 9. Digər katet. Bax, budur. Görürsünüz, bununla eynidir də. 12. 12. Hipotenuz 15. Hündürlüyümüz də, bax, bu da bunun hündürlüyü sayılacaq. Hündürlük də 20. Onda S bərabər olur tam. Bir üç bucağı hesablayırıq. 2-də 1 katetlər 9 və 12. Üzərinə gəl. İndi hündürlüyü vururuq bir katetə. Üzərinə gəl. Hündürlüyü vururuq ikinci katetə. Üzərinə gəl. Hündürlüyü vururuq hipotenuza. Bu da bərabərdir. 12 ilə 2 6. Bu 54. Üzərinə gəl. 180. 240. Üzərinə gəl. 300. O da bərabərdir. Burada da yenə bizdə 2-dən 3 bucaq var idi deyə burada ya 2 vurulsun yazaq, ya da təzədən 3 bucağı. Burada 2 vurulsun 54. Bunları da hesablasaq cavabımız olur 828. C variantında baxaq, birinci bu 3 bucaqlarını tapaq. Katetlər 5 və 12. Ona görə yazırıq. 2-də 1 vurulsun 5 vurulsun 12. Yəni 6 vur 5, bu oldu 30. Bundan da 2 dənədir. Bu 3 bucağımız getdi. İndi baxaq, bax, bu üzə qeyd edirəm. Bax, bu qırmızı ilə 6 və 5'dir. Ona görə olur 6 vurulsun 5 bərabərdir 30. İkinci üzü qeyd edək. Bax, bu kənardakı bu. Bu da görürsünüz 6 12. Yəni 6 vurulsun 12 bərabərdir 72. Digər üzü isə bax, arxada qalan, bax, bu arxada qalan bu da oldu nə? 13 vurulsun 6. Bu da bərabərdir 78. Bax, görürsünüz, yenə də hündürlüyümüz 6'nı 3 bucağın tərəfinə vurduq. Hündürlüyü 3 bucağın tərəfi 12'ye vurduq. Yenə hündürlüyü 13'e vurduq. İndi bunları da toplasaq 72, 78, 30. Bizdə bu 3 bucaqdan da 2 dənədir də, bir dənə də 30 olacaq. Yəni üzərinə gəl 60. Bu da olacaq. Onda S tam bərabər olur 30, üzərinə gəl 72, 78, 2 dənə 30 yazacaq. Çünki bunlar 3 bucaqlardır. 3 bucaq, bu da 3 bucaq. Bunlar 3 bucaqlardır. O da bərabər olur 240. Deməli, bunda tam sətin sahəsi 240. İndi bu 2 dənə məsələmiz var. Bunları həll edək. Oturacağı düz bucaqlı, üst bucaq olan düz prizmanın yaşıl üzünün sahəsi. Bax, məsələ buraya yazıram birinci sahəmizdə. Bu yaşıl üzü deyir də. Bu. Bu olsun S1. Yaşıl üzün sahəsi bərabər. Ya S yaşıl yazaq. Yaşıl. Üzün sahəsi 48. Sarı yan üzünün sahəsi 20. Sarını da bundan qeyd edəcək. Bax, bu hissəmiz. Bu. Sarı yan üzü S. Sarı bərabərdir. Sarı yan üzün sahəsi 20. Öndəki üzün sahəsi, yaşıl üzün sahəsindən, öndəki də mavi yazaq. S mavi. Yaşıldan 4 cm çoxdur, yəni 48 üstə gəl 4, 52. Bizə bu prizmanın tam səthinin sahəsini tap. Tam səthinin 3 dənə üzün sahəsini verib. Bizə tam səthi tapmaq üçün, deməli, bu oturacaqdakı 3 bucaqların tərəfləri lazımdır. Onda neyini? Bu hissələrlə gedə bilər. Bax, məsələn, birinci bu sarını verib 20.
Bu sarının da elə bir düz bucaqlığın bir tərəfi 4'dür. Onda deməli bu düz bucaqlığın digər tərəfi olacaq. 20 bölünsün 4 bərabərdir 5. Yəni bu kateti tapdıq 5. Sonra yaşılın sahəsi verib 48. Yenə də baxırıq. Yaşılın sahəsi burası 4'dür. Ümumi sahə 48'dir deyə mən bu kateti də tapa bilərəm. Yəni 48'i böləcəm 4'ə 12. Bu katetimiz də oldu 12. Bizə də onsuz lazımdır bu üçbucağın sahəsini tapmaq. Katetləri artıq tapdıq. S üçbucaq da bərabər olur onda. 2'də 1 vurulsun, 12 vurulsun, 5, yəni 30. Prizmanın da tam səthini istədi deyə S tam da bərabər olur. Yaşılı, üzərinə sarısını, üzərinə mavisini gələcək. Onun da üzərinə 2 dənə üçbucağı. Çünki bu oturacaqlar üçbucaqlar idi. Yaşılın yerinə qoyduq 48, sarı 20, mavisi 52, 2 dənə üçbucaqda, yəni 2 vurulsun 30'dur. Bunda bərabər oldu 180. Deməli bu prizmanın tam səthinin sahəsi oldu 180. Növbəti 4-cü məsələmiz. Şəkildə əl arabası üçün düz prizma formasında keçidin ölçüləri verin. Bu keçidin bir kvadrat rəngləmək üçün 100 milli boya lazım. Deməli biz bunun tam səthinin sahəsini tapmalıyıq. Baxırıq ilk öncə, bax buradakı bu üçbucaqdır. Bax bu üçbucaq, düz bucaqlı üçbucaq. Bunun sahəsini tapacağıq. Yəni S üçbucaq bərabər olur. 2'də 1 vurulsun, 4 vurulsun 0,9. Bu üçbucaqdan da 2 dənədir deyə elə mən burada yazıram 2 vurulsun. Onda bu ikilər getdi. 4'ü də 0,9'a vuranda 4'ü 9'a vururuq. 36 bir vergüldə sürüşdürürük. 3,6. İndi qaldı bizə bu digər üzlərinin düz bucaqlarının sahəsini tapmağa. Burada düz bucaqlardan biri bax budur. Bu. Elə bu düz bucaqlımız. Bu olacaq 3 vurulsun 4,1. Dolur 12,3. Sonra ikinci düz bucaqlımız bax bunun arxasındakı. Yəni bax bura 3 olacaq. Bura 0,9. Bunun arxasında da bax belə bir düz bucaqlımız var. Bax bu arxasındakı düz bucaqlığını da tapmaq üçün 3'ü vururuq 0,9'a. Oldu 2,7. Deməli biz düz bucaqlardan ikisini tapdıq. Qaldı bizim bir dənə düz bucaqlımız. Bir dənəsi də qalır. Bax bu elə ki bax bu 3 4 olan bu altdakı biri qalacaq da bax bu 3 4 olan. O da olacaq 3 vurulsun 4 bərabərdir 12. Deməli indi biz tam səthin sahəsini 5 dənə üzü var idi. 2 dənəsi bu üçbucaq oldu. 3 4 5 dənə üzümüz oldu. İndi bunları da toplasaq ümumi S tam bərabər olur 3,6 üzərinə gəl 12,3 2,7 12. Bu da elədir 30,6. Və bax buradan bayaq yazdıqlarımız kimi əgər belə şəkildə qarışıqlıq yaranırsa deməli katetin biri 0,9. Digər katetimiz 4. Hipotenuz bax budur da bu 4,1'dir. Bu çünki burada da hipotenuz olacaq. Hipotenuzumuz 4,1. Hündürlüksə hündürlük. Bax hündürlük bu gedəcək. Bunlar prizmanı əymiş formadadır da. Onda hündürlüyümüz də 3 olacaq. Biz necə elədik? Üçbucağı tapanda bu ikisindən tapırdıq da. S üçbucaq 2'də 1 vurulsun, 4 vurulsun 0,9. Digər düz bucaqları tapanda hər dəfə hündürlüyü deyirdi, yaxı vururuq üçbucağın tərəflərinə. Yəni 3 vur 0,9, 3 vurulsun 4, 3 vurulsun 4,1. Yəni bunları da hesablasaq, alacaq 30,6. İndi bizə deyir ki, bu fiqurun bütün üzlərini rəngləmək üçün ən azı 1 kvadrat metrinə 100 milli boya lazım idi. Biz də aldıq 30,6 kvadrat metr. Bunu da nə etməliyik? 30,6'nı vururuq 100'ə. 2 vergül sürüşdürdük. 3060 milli. O da bərabərdir. Litrə də çevirsək 1000'ə bölürük. Onda olacaq 3,6 litr.
nazinə qədər boya lazımdır. 3,6 litr.